Ağsu rayon polis şöbəsinin əməkdaşları tərəfindən qanunsuz saxlanılan odlu silah sursat aşkar edilməsi istiqamətində uğurlu əməliyyat tədbirləri həyata keçirilib. Əvvəllər dəfələrlə məhkum olmuş şəhər sakini Rauf Şərifovun odlu silah sursat gəzdirməsi və saxlaması barədə polis əməkdaşlarına əməliyyat məlumatı daxil olub. Keçirilən təxirə salınmaz tədbir nəticəsində həmin şəxs Ağsu rayonu ərazisində saxlanılıb. Onun üzərinə və yaşadığı ünvana baxış keçirilən zaman bir ədəd Kalaşnikov markalı silah, həmin silaha məxsus sandıqca və 30 ədəd patron aşkar edilərək götürülüb. Rauf Şərifov ifadəsində silah sursatın ona məxsus olduğunu və bir neçə il öncə tapdığını bildirib. Ağsu rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Ağsu şəhəri Mirza Əliyev küçəsi ev üstə qeydiyyatda olmaqla yaşayan Şərifov Rauf Bəxtiyaroğlu odlu silah və döyüş sursatı saxlamaqda şübhəli olduğu üçün Ağsu rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon polis şöbəsinə gətirilmişdir. Şərifov Rauf Bəxtiyaroğlunun üzərində şəxsi axtarış və götürmə hərəkətləri aparılarkən onun üzərindən 2 ədəd Kalaşnikov avtomatına məxsus 7.62 mm-lik patronlar aşkar olunaraq götürülmüşdür. Həmçinin Şərifov Rauf Bəxtiyaroğlunun yaşadığı və baxış keçirilən zaman onun qaldığı otaqda paltar şkafının içərisində bir ədəd Kalaşnikov avtomatı, həmin avtomata məxsus daraq və həmin avtomata məxsus 28 ədəd patronlar aşkar olunaraq götürülmüşdür. Faktla bağlı Ağsu rayon polis şöbəsində cinayət işi başlanılıb. Zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Lalə Əliyeva, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.